Salam. Bərdə Regional Mədəniyyət İdarəsi Mingəçevir şəhər Fəxrəddin Qasımov adına Uşaq İncəsənət Məktəbinin müəllimi Namiq Aslanov. Bugünkü şagirdimiz 3-cü sinif şagirdi Mustafayev Ziyad. Ziyad, dərsimizə başlayırıq. Hazır ol. Hazırsan mı? Bugünkü dərsimiz xalq rəqsi darçını. Darçını rəqsidir. Darçını rəqsi haqqında deyim sənə, çox qədim rəqsdir. Tar kamança, sonra balaban ustaları bunlar çalmışdı, qarmon ustaları çalmışdı, bizə gətirib çıxartmışdı, if eliflər. Darçını rəqsi rast ladındadır. Do major qammasındadır. Bax, mən çalım bir dəfə sənin üçün. İf elim qulaq as, olar elə. Oradan diqqətlə qulaq, do notunda tutursam belə, mi hissədə. Diqqətlə bax, mənə bax, bax. Mən bir dəfə ef eləyim, sonra sən özün bunu çalarsan. Biz sənin üçün keçmişik buna. Rast ailəsinə aiddir. İfə eləyə bilərsən, başda doğudan tut, tələsmə. Tələsmədən. Biraz bəzəkli olmaq üçün, bax, bax, birinciyə qulaq. Bax, bəzəkli. Trellərdən istifadə elə də. Minafada. Tövsiyə kimi verirəm bunu. Yəni, məşq zamanı çalanda bax elə çala bilərsən. İndi bir də belə görüm. Fadan götür, fadan. Ay, sol, bax, bax, alınır. Alınır, gördün, evdə məşq zamanı bunların hamısını edərsən, oldu? Mən bir dəfə sənə çalıram və diqqətlə, qulaq as bir dəfə. Sonra sənin yaddaşında sənin üçün gör. Bunlar hamısı bəzəklə olmalıdır. Yəni sən çal, getdikcə səndə bu bəzəklər alınacaqdır. Yəni evdə çoxlu məşğul ol, oldu. Növbəti dərsimizdə biz sənə həm muğam, həm notdan, həm də gözəl xalq rəqslərindən biz keçəcəyik. Yəni bunu sən təkrarla. Nəsə sözün olsa, çatışmamazlıq olsa, zəng elə, mən hamısını başa salım sənə. Oldu mu Ziyad? Sağ ol. Sağ ol. Sağ ol.